Birləşmiş Ştatlar milyonlarla dolları hər gün həm Vaşinqton şəhərində, həm də Texasda yerləşən obyektlərdə çap edir. Bunlar dünyanın pul çap edən ən böyük müəssisələridir. Büro Abraham Lincoln'un prezidentliyi dövründə 1862-ci ildə vətəndaş müharibəsi zamanı yaradılıb. Büronun direktoru Larry Felix Birləşmiş Ştatlarda əskinazların çapından danışır. Bu kağızın üzərində sadə mürəkkəbə bənzəyir. Lakin bu əskinazların çap sistemi xeyli mürəkkəbdir. Çapın ilk mərhələsində arxa rəng tətbiq olunur. Bundan sonra kağız əvvəlcədən çəkilmiş qravürlərin üzərinə sıxılır və bu, intaglio texnikasıdır ki, kağıza xüsusi keyfiyyət verir. Birləşmiş Ştatlar başqa ölkələrlə müqayisədə intaglio-dan daha çox istifadə edirik. Belə olan halda əlavə sıra nömrələri və möhür də olur. Beləliklə, biz insanlara bu əskinasların qanuni olduğunu anlamalarına yardım edirik. Biz əskinaslarda rəqəmsal texnologiya baxım təhlükəsizliyi təmin etməyə çalışırıq. Rosie Rios Birləşmiş Ştatları xəzinədarıdır. O, Birləşmiş Ştatlar valyutasının başqa valyutalarla müqayisədə bir çox üstünlüklərinin olduğunu deyir. O, pul çapı ilə bağlı məşğul olan iki təşkilata, Çap və Graviyasiya Bürosu və qəpik istehsal edən ABŞ sikkə orqanına birbaşa nəzarət edir. Rosie Rios saxta pulların dövriyyədə az qalmasına baxmayaraq, Amerika hökumətinin yeni texnologiyadan istifadə edərək əskinazları yeniləməkdə davam etdiyini deyir. O, buna misal olaraq bu yaxınlarda çapdan çıxan yeni 100 dolları göstərir. US currency is trusted worldwide. 2013-cü ilin oktyabr ayında çıxan 100 dollarlıq əskinazda əsas məqam buradakı mavi 3D təhlükəsizlik lentidir. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.